Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə BitCap trading saytını göstərəcəm dostlar. Çox gözəl bir trading saytıdır. Burada dostlar watch 1 minut yazılıb. Yəni dostlar videonu izləyə bilərsiniz. Yəni havalı bir şəkildə, yəni öyrətdici bir videodur ki, bu saytdan biz necə pul qazana bilərik. Təbii ki də trading-dən başı olan başı çıxanlar bu videonu izləsə daha məsləhətli idi. Burada dostlar trading bot var, siqnallar var və bir də arbitrage var. Buradan dostlar, bunların sayları var, partnyorları var. Gördüyünüz kimi TradeOn, Binance, Bitfinex, Kraken və 25 kripto öxənqəsi, yəni 25 dənə daha iłafə partnyorları var burada. Yəni bu saytlarda biz girib əxçinq eləyə bilərik. Yəni deməli olar ki, bütün məşhur bir birjalar burdadır. Burdan platforms features include yazılıb, dostlar. Trading terminal var, signals var, arbitrage var, demo var, trading bot var və portfolio var. Burda dostlar, ə, təbii ki, indi prezidentə paket haqqında da danışacağam. Media boyotu, yəni bunlar haqqında məlumatlar var burda. Baxa bilərsiniz, yəni ə, hər bir media bunlar haqqında burda dostlar deyib, bunlar necə çalışırlar. Hətta coin neçə də var, yəni bütün coinlərin məkanıdır bura dostlar. İstəsəniz, bunlar haqqında nə deyiblərsə girib oradan baxa bilərsiniz. Yəni bura raid mode versəz, təbii ki, sayta daxil olacaq. Gördünüz kimi deyir dostlar, Start Your Free 14D, yəni 14 günlük planı havaya al, bu gün başla deyir dostlar. Sign up Connectex-i istəyir. Start trading cryptocurrency. Yəni deyir dostlar, qeydiyyatdan keç, exchange-inizi tamamla və tradingə başla, təbii ki, də kripto ilə. Burada pre-trading bölməsi var, dostlar. Bitscap təbii ki, də, dostlar, bütün yəni məşhur YouTube ellərdə, təbii ki, məşhur treyderlərdə dostlar, bu saytla işləyir, çünki çox sərfəli bir saytdır, çox gözəllə qazandırır. Burada dostlar Basic paketi var. Yəni gördüyünüz kimi aylıq 19 dollar ödəyəcəyi. Burada dostlar 44 dollardı aylıq, burada dostlar 110 dollardı Pro paketidir. Biz elə dostlar Pro paketin almışıq. Burada dostlar bunların bir-birindən özelliklər nədir? Burada hamısı yazılıb. Burada gördüyünüz kimi aylıq 25.000 dollarlıq treyдинq eləyə bilərik. Bunda artıq 100.000 dollardır, amma Pro paketində də dostlar istədiyimiz qədər treyдинq eləyə bilərik. Burada 2 treyдинq botu var dostlar, burada 5 treyдинq botusu, burada isə 15-dir. Arbitrage bu 2 pakette var, ilk pakette yoxdur dostlar. Amma burada dostlar başqa nələr var? Privacy support, yəni həsant dəstəyi demək idi bu. Demo trading burada da var. Yəni mən də sizə hələ pro paketin məsləhət görüm. Hələ də bahalı deyil. Yəni free paketi də ala bilərsiniz. Aylıq 0-dır, amma aylıq 1000 dollarlıq Çox yəni düşük bir məbləğdir bu trading limiti 1000 dollarlılıqdır free paketdə. Burada da əlbəttə istədiyimiz paketin üstünə vurub start free trial basırıq. Təbii ki də bu qeydiyyatdan keçmək içindir. Yəni istəsəz adi sign up da yazıb yazılan yerdən qeydiyyatdan keçə bilərsiniz e, saytın içində paketi upgrade eləyə bilirsən, yəni yüksəltə bilirsən. Bura dostlar gmail-inizi yazırsınız, bura dostlar kodunuzu yazırsınız. Bura şərtləri qəbul eləyib, burada sign up-a basırsınız və beləcə qeydiyyatdan keçmiş olursunuz. Mən sizə indi öz hesabıma daxil olacam. Sizə burada necə trading eləyə bilərsiniz, onu göstərəcəm. Təbii ki, dostlar, trading, əgər trading eləyəcəksinizsə, sizin kompüteriniz bir qədər güclü olmalıdır, çünki tradingin kripto valyutası bir qədər Açanda bir qədər çətinlik çəkir kompüterlər. Ona görə də güclü kompüterə sahib olsasınız daha asan şəkildə treyдинqinizi izləyə bilərsiniz. Bu bölümü açmağa bir qədər kompüter, yəni çətinlik çəkir. Yəni güclü kompüterlərdə bu çox rahat bir şəkildə açılacaq. Bizə göründüyü kimi ki, hərəkət fırlanır bu dostlar əlosu salam buradan gördüyünüz kimi bizim demo hesabımız yəni aktivdir. Bunu istəsəz deaktiv də edə bilərsiniz. Burdan sizə dostlar necə planı ala bilərsiniz göstərəcəm. Burada gördüyünüz kimi bizim plan Produr, yəni yazılıb burada. Burada dostlar extent yazılıb, ona basırıq bir dəfə. Bu bölmədən biz paketimizi yəni daha da yüksəltə bilərik. Bizdə onsuz da maksimum plandadır. Bura dostlar, upgrade yor plan yazılıb. Burda dostlar məlumatlar var. Yəni pro paketində nələr daxildir? Burda upgrade-ə basırıq. Gördüyünüz kimi qarşımızda dostlar aylıq və illik paket çıxdı. Burda ilk olaraq aylıq paketlər, yəni ilkdə danışdığımız paketlərdir. Burda təbii ki, illik paketlər də var. Onlar da sizə sərf eləyə bilər. Gördüyünüz kimi ə, bu 19 dollar deyil, 15 dollardı. Busa artıq 35 dollardı və 88 dollardı illik paket dostlar. 15 aktivə boss verir. Təbii ki, də aylıq da yaxşıdır. Mən sizə aylıqla məsləhət görürəm. İndi indi də təbii ki, də siz öz ağlınızla bunu eləyə bilərsiniz. Demo hesabımızda dostlar bizim hardası 1 bitkoyna yaxın pul var. Bunu dostlar indi mən burada bot bölümündə necə biz trading eləyə bilərik ki, sizə göstərəcəm. Burada dostlar bota basırıq. Burda strategiyası var, dostlar. BTC USD LTC var. Yəni balans bölümündə indi bir azdan sizə balansımı göstərəcəm. Gördüyünüz kimi, dostlar, 0.99 Bitcoinimiz var. Yəni 1 Bitcoin idi, yəni yarısını xərclədim. 6214 dollarlıq Bitcoinimiz var, dostlar. Burda history bölümündə etdiyiniz tradingə baxa baxa bilərsiniz. Burda dostlar hələ hazırda 5631 göstərir. Burdan dostlar biz necə pul qazana bilərik? Burda 3 mons, 1 mons, yəni 3 ay, 1 ay, 7 saat, yox, 7 gün, 3 gün, 1 gün, 6 saat və 1 saat var. Məsələn, deyək ki, dostlar, yəni burda balansımızda olan pulun nə qədərini qoyacaq? Deyək ki, 1 faizini qoymaq istəyirik, 62 dollar eləyir. Deyək ki, dostlar, 1-dən burdan hər hansı saatı istəyirsinizsə, onu seçir, 1 saatı istəyirsinizsə, 1-i seçirsiniz. Burda da, dostlar, dey məsələn, deyirsiniz ki, 1 saatın ərzində hazırda 5631 bir saat ərzində bu çıxacaq 6200-in üstünə. Əgər 6200-in üstünə hesab qoyduğunuz bunun 2 qatını götürəciksə, əgər hələ 5000-dən aşağı qiymətdə qalsa, yəni qoyduğunuz bu uzacaqsa dostlar. Yəni bu bölmədə dostlar, yəni istədiyinizi yaza bilərsiniz. Məsələn, deyə bilərsiniz ki, 5043-dür. Buna daha da aşağı yaza bilərsiniz. Bunda, yəni upper price, yəni yuxarı qiymət və bu da aşarı mətbəldə dostlar. Burdan start bota basırsınız və bəlicə dostlar, yəni sizin treydinqiniz avtomatik olaraq 1 saat ərzində başlayacaqdır. Yəni başlayacaq, 1 saatdan sonra bitəcək. Onda qazansaz, uduzsuz, onda bilinəcək dostlar. Gördüyünüz kimi burda elə ki, yəni canlı olaraq da bunu izləyə bilərsiniz. Burdan nə qədər qazanırsınızsa, VF-ə də bassanız dostlar, canlı olaraq izləyəcəyisiz bunu. Burada canlı chat var, dostlar. İstəsəz, e, nəyisə bilməsəz adminlə əlaqələşmə keçə bilərsiniz. Yəni burada support var. Chatı bağlamaq bir qədər çətindir, dostlar. Bir açılandan sonra bağlaya bilərik. Burada signals var, dostlar. Bir bölmədə baxaq. Burada dostlar action edə bilərik. Yəni trading saytlarında təbii ki, ehtiyəngəllər var. Yəni dəyiş-toquşdur bu. Bir gözdə gözləyə açılsın. Bəllə, dostlar, gördüyünüz kimi alo ehtiyəngəslər var. Burada dostlar biz baxa bilərik, ehtiyəngəllər Binance var, Bitfinex var və digərləri də var, dostlar. İstədiyimizi biz seçə bilərik. Burada arama bölümündə də var. A1 trade-ə baxaq, dostlar. Demo dostlar, yəni demo oyun hesabı demək kimi bir şeydir. Yəni bütün demo olarkı trading saytlarında demo var. Yəni demo pul, yəni bu əsl pul deyil, demodur. Burda da dostlar, Altricq stratecdə də gördüyünüz kimi bunlardır. Yəni şeydən başı çıxan adamlar bilir tradingdən. Portfoliyoya baxaq dostlar, portfoliom. Portfolyo daxil dostlar. Burdan open orders yazılan yerdən biz orders açırıq, açır, yaradırıq təbii ki də dostlar. Yəni mənim bir qədər kompüterim zəif olduğu üçün bunları sizə tam rahatlıqla başa sala bilmirəm. Yəni videonu saxlatıb-saxlatıb seçilirəm. Burada da dostlar demoları, gördüyünüz kimi, yəni bütün saytların demoları var. Allah xeyriniz. Təbii ki də bu bölmənin əsas bizim lazım olan bu saytdan pul qazanmaqdır. Yəni bunlar hasan bir şeylərdir, bunları dəyiştirmək. My eXchange bölməsindən, dostlar, biz öz eXchange-lərimizə baxa bilərik. Burdan da, dostlar, öz API key-nizi yazırsınız, Show Live-a basdıqdan sonra. Bəli, dostlar, baxaq, dostlar, başqa millərlər var. Trading-ə baxaq. No open orders. Gördünüz ki, məlika orderimiz yoxdur bizim. Smart Trade-də buy butonu yazılan yerdən də Bitcoin ala bilərik. Market order-ə baxaq. Burdan da dostlar Bitcoin falan ala bilərik.